Şəmkir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində Qədim Qala kəndindəki evlərin birindən 50 manat pul və 15 min manat dəyərində qızıl zinət əşyaları uğurlamaqda şübhəli bilinən Gəncə şəhər sakini əvvəllər məhkum olunmuş Babək Sadıqov saxlanılıb. Ətrafında aparılan əməliyyat tədbirləri nəticəsində onun həm yerlisi əvvəllər məhkum olunmuş Fərid Torçiyevlə birgə daha bir evdən 12 min manat pul, digər evdən 143 manat pul, 500 manat dəyərində qızıl zinət əşyaları və içərisində bank kartı olan pul kisəsi uğurlaması, həmçinin həm yerlisi olan əvvəllər məhkum olunmuş Xəlil Qarayev və Eltəkin Zeynalovla birgə daha bir evdən 136 ədəd özəlləşdirmə çeki, digər evdən 30 manat pul uğurlaması da müəyyən olunub. Əməliyyat axtarış tədbirləri nəticəsində Fərid Torçiyev, Xəlil Qarayev və Eltəkin Zeynalov da saxlanılıblar. Kəndə şəhərindən bu avtobusa gəldim Qədim Qala kəndinə. Orada bağlı qıfıllar axtarırdım, ev axtarırdım. Gördüm ki, bir dənə evin sol tərəfində düşərkən küçüyə. Gördüm ki, yəni, bağlı qapı var. Bağlı qapını görən kimi gördüm ki, daxil olmaq lazımdır. Daxil oldum. Mən qıra yolun qırağında gözləyirdim. Babək getdi, evə girdi. 15-20 dəqiqə çəkdi. Gələndə də 11 min pul gəldi. Nağdı pul.